Geldiğim zamanlarda bir kralla kraliçe var idi. Onların elə bir eybəcər uşaqları oldu ki, təzə doğulan körpəni görən hər kəs şübhə edirdi. Bu uşaq adamdır ya yox? Ana kraliça oğlunun bu eybəcərliyindən çox kədərlənir və tez-tez balasına baxıb ağlayırdı. Bir dəfə o, oğlunun beşiyi başında oturduqda otağa xeyirxah sehirbaz qadın daxil oldu. O, balaca kifirciyə baxıb dedi, bu qədər də özünüzü üzməyin kraliça. Doğrudur, uşaq çox eybəcərdir. Lakin bu, onun xoş xasiyyət, ürəyi açıq və rəğbətli olmasına heç bir maneçilik törətmir. Bundan əlavə o, krallıqda hamıdan ağıllı olacaq və ən çox sevdiyi adamı da ağıllı edə biləcəkdir. Hamı xeyrxah sehirbazın dediklərinə sevindi, lakin hamıdan çox kraliça şadlanırdı. O, sehirbaza təşəkkür etmək istədi, lakin qadın gəldiyi kimi də gözə görünmədən yox oldu. Sehirbazın qabaqcadan dedikləri düz çıxdı. Uşaq ilk sözləri deməyə başladığı gündən elə ağıllı və səlis danışırdı ki, hamı təəccüb və heyrətlə deyirdi. Ah, balaca şəhzadə nə qədər ağıllıdır. Mən unutdum deyim ki, şəhzadə anadan olanda başında kəkili də var idi. Ona görə də onu kəkilli Riki adlandırmışdılar. Bu zaman qonşu kraliçanın da qızı oldu. O, yay günəşi kimi gözəl idi. Qızının gözəlliyini görən kraliça az qaldı ki, ağlını itirsin. Lakin balaca Rikənin doğulduğu gündə iştirak edən sehirbaz qadın ona dedi, bir o qədər də sevinməyin kraliça, balaca xanım gözəl olduğu qədər də axmaq olacaqdır. Sehirbazın bu sözü kraliçanı həddindən artıq bədmin etdi. O, ağlamağa və sehirbazdan xahiş etməyə başladı ki, balaca qızına heç olmasa bir az ağıl versin. Mən bunu edə bilmərəm, sehirbaz dedi. Lakin elə edə bilərəm ki, şəhzadə qızın sevdiyi bir kəs dönüb onun kimi gözəl ola bilər. Bunu deyib, sehirbaz qadın gözdən itdi. Şəhzadə qız böyüyür və ildən ilə daha da gözəlləşirdi. Lakin gözəlliyi ilə bərabər səfihliyi də artırdı. Ondan bir şey soruşanda heç cavab vermir, yaxud elə yersiz bir söz deyirdi ki, hamı qulaqlarını tuturdu. Bundan əlavə, o elə keydi ki, fincanı sındırmasaydı, stolun üstünə qoya bilməzdi. Su içəndə yarısını paltarının üstünə dağıdardı. Məhz buna görə də bütün gözəlliyinə baxmayaraq, o heç kəsin xoşuna gəlmirdi. Saraya qonaqlar yığışdıqda, onlar ilk əvvəl şəhzadə qıza yaxınlaşırdılar ki, ona tamaşa etsinlər. Lakin ağılsız söhbətlərini eşidib, tezliklə onun yanından uzaqlaşırdılar. Bu, yazıq şəhzadə qızı çox bədbinləşdirirdi. O, heyiflənmədən özünün bütün gözəlliyini bir kiçik damcı ağla əvəz verməyə hazır idi. Kraliça qızını həddən artıq sevdiyinə baxmayaraq, özünü heç cür saxlaya bilməyib, onun ağılsızlığına tənə vururdu. Bu, şəhzadə qızı daha çox izdirab çəkməyə vadar edirdi. Bir dəfə o, öz bədbəxtliyinə acımaq üçün meşəyə getdi. Meşədə gəzə-gəzə şəhzadə qız balaca, qozbel, həddən ziyadə kifir, lakin dəbdəbəli geyinmiş bir adamcığaz gördü. Adamcığaz düz ona tərəf gəlirdi. Bu, gənc şəhzadə Kəkilli Rike idi. O, gözəl şəhzadə qızın sürətini görüb ona qiyabi şəkildə vurulmuşdu. Öz krallığını tərk edib buraya gəlmişdi ki, şəhzadə qızı alsın. Gözəllə rastlaşanda Rike çox sevindi. Şəhzadə qızla salamlaşdı, lakin yamanca gəmgin olduğunu görəndə dedi, şəhzadə xanım, niyə belə gəmginsiniz? Axı siz gənc və gözəlsiniz. Mən çox gözəl şəhzadə qızlar görmüşəm, lakin sizin kimi gözələ rast gəlməmişəm. Siz çox mərhəmətlisiniz şəhzadə. Gözəl ona cavab verdi və elə burada çəkir idi. Çünki ağılsızlığından bundan artıq bir söz deyə bilmirdi. Heç belə gözəl də kədərə qapılar mı? Kəkilli Rike sözünə davam etdi. Belə gözəl və axmaq olmaqdansa sizin kimi eybəcər olmağı daha üstün tutardım. Əgər özünüzü axmaq hesab edirsinizsə, bir o qədər də ağılsız deyilsiniz şəhzadə xanım. Kim doğrudan da safihdirsə, o heç vaxt bunu boynuna almaz. Mən bunu bilmirəm, şəhzadə qız dedi. Yalnız onu bilirəm ki, ağılsızam və buna görə də belə izdirab çəkirəm. Əgər buna görə izdirab çəkirsinizsə, sizi bu bəladan qurtarmağa kömək edə bilərəm. Bunu necə edəcəksiniz ki? Şəhzadə qız soruşdu. Mən, Kəkilli Rike dedi, hamıdan çox sevəcəyim bir qızı ağıllı edə bilərəm. Dünyada hamıdan çox sevdiyim üçün sizə nə qədər istəsəniz, o qədər çox ağıl verə bilərəm. Əlbəttə, mənə ərə getməyə razılıq versəniz. Şəhzadə qız pərt oldu və heç bir cavab vermədi. Görürəm ki, təklifim qanınızı qaraltdı. Kəkilli Rike dedi,
Fikirleşmek için size bir yıl vakit veririm. Bir yıldan sonra cevabınızın dalınca geleceğim. Şehzade kız güman etdi ki, bir yıl uzun uzadı, ardı kesilmeden çekecek ve Rike'nin bu teklifine razı oldu. Kekilli Rike'ye ere gitmeye söz veren kimi de özünü tamam başka cür hissetti. O, həmin dəqiqədən Kəkilli Rike ilə yaxşı və səlis danışmağa başladı və elə ağıllı kəlamlar dedi ki, Kəkilli Rikeni fikir apardı. Görəsən, o ağlının çox hissəsini qıza verib, özünü ağıl saxlamayıb ki, şəhzadə qız saraya qayıtdıqda, onda baş verən belə tez və möcüzəli dəyişikliyə heyran qalan saray adamları heç bilmədilər ki, nə fikirləşsinlər. Meşəyə tamamilə axmaq gedən şəhzadə qız qaydanda həddindən artıq ağıllı idi. O, ağıllı kəlamlar söyləyirdi. Kral şəhzadə qızla məsləhətlər etməyə başladı və hərdən onun otağında vacib dövlət işlərini də həll edirdi. Bu qeyri-adi dəyişiklik haqqında səs-küy hər yana yayıldı. Bütün qonşu krallıqlardan gənc şəhzadələr axışıb gəlməyə başladılar. Hamısı da şəhzadə qızın xoşuna gəlməyə çalışır və qızdan ona ərə getməyi xahiş edirdi. Lakin şəhzadə qız onları bir o qədər də ağıllı görmür və heç birinə ərə getməyə razılıq vermirdi. Nəhayət, bir dəfə olduqca dövlətli, çox ağıllı bir şəhzadə gəlib çıxdı. O, həmin an şəhzadə qızın ürəyinə yatdı. Kral bunu hiss etdi və qızına dedi ki, istəyirsə bu şəhzadəyə ərə gedə bilər. Yaxşı-yaxşı fikirləşib, götür qoy etmək üçün şəhzadə qız gəzməyə çıxdı və təsadüfən bir il bundan əvvəl Kəkilli Rike ilə görüşdüyü meşəyə gəlib çıxdı. Meşədə fikirli-fikirli gəzərkən şəhzadə qız yerin altından nə isə bir səs eşitdi. Adama elə gəlirdi ki, orada insanlar ora-bura qaçışır, yaman narahatdırlar. Şəhzadə qız ayaq saxladı və diqqətlə qulaq asıb səslər eşitdi. Qazanı mənə ver, ocağa odun at. Elə o dəqiqə yer aralandı və şəhzadə qız öz ayaqları altında böyük bir yeraltı mətbəx gördü. Mətbəx aşbaz, aşbaz şagirdləri və müxtəlif xidmətçilərlə dolu idi. Bir dəstə aşbaz başlarında ağ papaq, qabaqlarında ağ önlük, əllərində iri bıçaqlar yeraltı mətbəxdən çıxdılar. Onlar meşədəki yamacların birinə sarı getdilər. Orada uzun stol arxasında oturub şən mahnılar oxuya-oxuya ət döyməyə başladılar. Buna təəccüb edən şəhzadə qız onlardan soruşdu ki, bu zəngin ziyafəti onlar kimin üçün hazırlayırlar? Şəhzadə Kəkilli Rike üçün ən qombul aşbaz cavab verdi. O, sabah özünə toy edəcəkdir. Şəhzadə qız yadına saldı ki, düz bir il bundan əvvəl elə həmin bugün o balaca eybəcərə ərə getməyə razılıq vermişdi və az qaldı ki, ürəyi getsin. Həyəcandan özünə gələn şəhzadə qız yoluna davam etdi. Lakin heç 10 addım atmamışdı ki, qarşısında şən, gümra, şəhanə paltar geyinmiş Kəkilli Rike durdu. Görürsünüzmü, şəhzadə xanım, mən öz sözümün ağasıyam, dedi. Elə bilirəm ki, siz də bura öz sözünüzün üstündə durub məni dünyanın ən xoşbəxt adamı etmək üçün gəlmisiniz. Xeyr, şəhzadə qız cavab verdi, mən hələ bir qərara gəlməmişəm və yəqin ki, heç bir zaman sizə ərə getməyə ürək eləmərəm. Axı niyə? Kəkilli Rike soruşdu. Yəni siz mənə eybəcərliyimə görə ərə getmək istəmirsiniz? Bəlkə mənim ağlım, yaxud xasiyyətim sizin xoşunuza gəlmir. Xeyr, şəhzadə qız cavab verdi. Sizin ağlınız da, xasiyyətiniz də xoşuma gəlir. Deməli, sizin qorxudan yalnız mənim eybəcərliyimdir. Kəkilli Rike dedi. Lakin bu düzələn işdir. Çünki siz məni çox gözəl bir adam edə bilərsiniz. Bunu necə etmək olar? Şəhzadə qız soruşdu. Çox asan. Kəkilli Rike cavab verdi. Əgər siz məni sevsəniz və gözəl olmağımı istəsəniz, mən də gözəl olaram. Sehirbaz qadın mənə ağıl və istedad vermişdi ki, sevəcəyim qızı ağıllı edə bilim. Həmin sehirbaz sizə də elə bir istedad vermişdi ki, sevdiyiniz adamı gözəl edə biləsiniz. Əgər belədirsə, şəhzadə qız dedi, mən ürəkdən arzu edirəm ki, siz dünyada hamıdan gözəl olasınız. Bu sözlər şəhzadə qızın ağzından çıxmamışdı ki, Kəkilli Rike onu ömründə görməyib, rast gəlmədiyi qədər gözəl, qədqamətli, boy-buxunlu bir oğlan kimi göründü. Deyirlər ki, sehirbazlar və onların sehirləri burada yersiz və əhəmiyyətsizdir. Kəkilli Rikeni sevən şəhzadə qız sadəcə olaraq onun eybəcərliyini görməməyə başlayıbmış. Əvvəllər ona Rikedə eybəcər görünən hər şey indi ona gözəl və cəzbedici görünürdü. Bu belədir ya yox, bilmirik. Lakin şəhzadə qız ona ərə getməyə razılıq verdi və səhəri gün onlar toylarını çaldırdılar.